Gəncədə yaşayış binasında yanğın olub. Hadisə şəhərin Həsrət Əliyev küçəsində yerləşən 4 mərtəbəli yaşayış binasında qeydə alınıb. Sözü gedən ünvanda yanğın binanın 1-ci mərtəbəsində yaranıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yaşayış binasında baş verən yanğın zamanı 3 nəfər xəsarət alıb, 20 nəfər bina sakini təxliyə olunub. Saat 16:48 radələrində Gəncə şəhər Dövlət Yanğın Mühafizə İdarəsinin mərkəzi rabitə qovşağına Həsrət Əliyev küçəsi bina 4 ünvanında yanğın baş verməsi haqqında məlumat daxil olmuşdur. Dərhal hadisə yerinə yanğın avtomobilləri çatmışdır. Hadisə yerinə 16:55-də yanğın avtomobillərini çatmışdır. Yanğın yerinə çatanda 4 mərtəbəli binanın 4 mərtəbəsində də artırmalarında yanğın tam alov içində idi. Bina tam alov içində idi. Dərhal hadisə yerinə 9 ədəd yanğın avtomobili cəlb olunmuş. 1 ədəd xüsusi avtomobil, yanğın avtomobili tərəfimizdən qarşısı tez bir müddətdə alınmışdır. 20 nəfər təxliyə olunmuş, 3 nəfər isə yüngül xəsarət alaraq təcili tibbi yardımla göndərilmişdir. Hadisə zamanı tüstüdən zəhərlənən və xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Onlar həkim müayinəsindən sonra evə buraxılıblar. Qızım gəldi ki, mama, nəsə iyi gəlir, şunur yanığı. Dedim, qızım, bir televizora bax gör. Nəvələrim hazırlıqda idi, oğlanlarım işdə idi, gəlinim atası evində idi. Elə onu gördük ki, qara bulud, polun altından qara tüstü qalxdı yuxarı. Qalxdığından durduq, gördük, boğulurub, qaçdıq eşiyə. Eşiyə qaçdıq, ona kimi dedilər ki, uşaq alışdı, yandı. Eviniz təmiz yanırdı? Hər təmiz birinci mərtəbəyi yanırdı. Oğlumun cehizi, nəyi var, elə ev yəsində, beş içində idi, 12-də yandı, bizimki qeyd edək ki, baş verən yanğın saat 18 radələrində tam söndürülüb.